Respublikamızda mədəniyyətlə bağlı nəşrlər ötən əsrin 20-30-cu illərindən müxtəlif adlar altında işıq üzü görmüşdür. Mədəniyyət adı ilə çap olunan qəzetin ilk sayı 1991-ci ilin 2 yanvar tarixində nəşr olunmuşdur. Müstəqilliyimizin yaşıdı olan qəzetin təsisçisi Azərbaycan Respublikası Mədəniyyət Nazirliyidir. Nazirliyin mətbu orqanı olan qəzetin başlıca vəzifəsi Azərbaycanda mədəniyyət sahəsində həyata keçirilən dövlət siyasətini işıqlandırmaq, bu sahədə görülən işləri ictimaiyyətə çatdırmaqdır. Qəzet həftədə 2 dəfə çıxır. Azərbaycanın mədəni həyatının müxtəlif sahələri, teatr, musiqi, kino, rəssamlıq, heykəltaraşlıq, xalq yaradıcılığı və tətbiqi sənətlər, eləcə də mədəni irs, tarix və ədəbiyyatımız, folklor, aşıq yaradıcılığı, habelə muzey, kitabxana və digər mədəniyyət müəssisələrinin fəaliyyəti qəzetin səhifələrində əksini tapır. Bundan əlavə dünya mədəniyyətinin diqqət çəkən olayları, Azərbaycanın beynəlxalq mədəni əlaqələri, milli adət-ənənələr və mənəvi dəyərlər, mədəniyyətlər arası diyaloq, mədəni müxtəliflik kimi mövzular qəzetin gündəm mövzularını təşkil edir. Mədəniyyət qəzetinin ilk baş redaktoru Şahmar Əkbərzadə olmuşdur. 2000-ci ildə Şahmar Əkbərzadənin vəfatından sonra qəzetin baş redaktoru müavini Firuz Mustafa, 2001-2008-ci illərdə Nemət Veysəli, 2008-2010-cu ilin mart ayına qədər Nicar Mənsimli, 2010-cu ilin mart ayından 2018-ci ilə qədər İntiqam Hümmətov olmuşdur. 2018-ci ildə Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayevin 31 yanvar tarixli əmri ilə Vüqar Mükafat oğlu Əliyev Mədəniyyət qəzetinin baş redaktoru təyin edilmişdir. Qəzetin elektron versiyası 2008-ci ilin oktyabrından fəaliyyət göstərir. 2018-ci ilin noyabr ayından Mədəniyyət Nazirliyinin təşəbbüsü və dəstəyi ilə Mədəniyyət qəzetinin afişa əlavəsi çap olunmağa başlamışdır. Pulsuz yayılan afişa əlavəsində Bakı şəhərindəki teatr və konsert müəssisələrinin aylıq repertuarı, sərgi salonlarının, kino nümayişi mərkəzlərinin afişası ətraflı şəkildə oxuculara təqdim olunur. Nəşrdə teatr tamaşaları, konsertlər, filmlər və sərgilərin yeri, günü, saatı barədə məlumatlarla bərabər, onların bəziləri haqqında qısa yazılar, anons informasiyalar, fotolar da verilir. Nəşrin məqsədi Bakı sakinlərini, eləcə də şəhərə gələn qonaqları mədəniyyət ocaqlarının fəaliyyəti barədə məlumatlandırmaq, həmin məkanlara marağı daha da artırmaq, əhalinin mədəni istirahətinin daha dolğun təşkili üçün mədəniyyət müəssisələrinin fəaliyyətinə informasiya dəstəyi verməkdir.